Halk artisti Samire İmanova'nın evinde toy olup Bakı Postası haber verir ki, bu barada o sosyal şəbəkə hesabında paylaşmayıb. Bu çıxış fərqli və özəl idi. Həyəcanı, sevinci, qüruru sözlərlə ifadə olmayacaq qədər. Oğlum, Allah sizi xoşbəxt etsin. Bir ömür boyu sevib seviləsiniz. Sevginiz daimi, ailəniz möhkəm olsun. Xoş arzularım daima sizinlədir. Allah sizi və sevginizi qorusun. Toydan Instagram'da foto paylaşan İmanova yazıb.